Ağdamda Xocalı soyqırımının 34-cü il dönümü qeyd olunub. 26 fevral 2026-cı il tarixdə Ağdam rayon Heydər Əliyev mərkəzində Xocalı soyqırımının 34-cü il dönümünə həsr olunmuş anım tədbiri keçirilib. Tədbirdə Ağdam rayon İcra Hakimiyyətinin başçısı Vaqif Həsənov, aparatın əməkdaşları, Yeni Azərbaycan Partiyası Ağdam rayon təşkilatının sədri Mansur Quliyev, şəhid ailələri və qazilər, hüquq mühafizə orqanlarının, idarə, müəssəsə və təşkilatların rəhbərləri, ictimaiyyət nümayəndələri və Xocalı rayon sakinləri iştirak etmişlər. Tədbirdə əvvəlcə torpaqlarımızın ərazi bütövlüyü uğrunda şəhid olmuş vətən övladlarının, soyqırım qurbanlarının və Ulu Öndər Heydər Əliyevin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilmişdi. 4-cü il dönümü ilə bağlı keçirilən tədbirimizi açıq elan edirəm. Ulu Öndər Heydər Əliyev, Azərbaycanın ərazi bütövlüyü və müstəqilliyi uğrunda canlarını fəda etmiş şəhidlərimizin, həmçinin Xocalı şəhidlərinin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Çıxış edən rayon İcra Hakimiyyətinin başçısı Vaqif Həsənov və digər natiqlər 34 il öncə 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələrinin beynəlxalq hüquq norma və prinsiplərini kobudcasına pozaraq, keçmiş Sovet ordusunun Xankəndində yerləşən 366-cı alayının iştirakı ilə Xocalı şəhərinə hücum etməsindən və dinc əhaliyə misli görünməmiş qəddarlıqla divan tutmasından, Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1994-cü il fevralın 24-də Milli Məclisin Xocalı soyqırımı günü haqqında qərar qəbul etməsindən, Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə 2023-cü il sentyabrın 19-dan 20-sinə qədər Azərbaycan ordusunun Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirlərinin nəticəsində Xocalı şəhərinin separatçılardan təmizlənməsindən bəhs etmişlər. Çıxış üçün söz verilir Dövlət Sosial İqtisad Kabinetinin direktoru Neymət Üstənliyə. Hörmətli cənab başçı, hörmətli təcrid iştirakçıları, hər birinizi Xocalı soyqırımının 34-cü ildə həsr olunmuş tədbirdə salamlayıram. Biz Xocalı hadisələrinə 3 tarixi aspektdən baxmalıyıq. Birincisi, Xocalıya qədər olan hadisələr, ikincisi, Xocalı baş verdiyi dövrün olan hadisələr və Xocalı hadisələr baş verdikdən sonra
tarixin gedişi. Biz Xocalıya qədər 1905-ci ildə, 1918-ci ildə ermənilərin soyqırımına və qətliamına düçar olduq. Lakin Azərbaycan öz müstəqilliyini itirdikdən sonra Sovet hakimiyyətinin tərkibində olduğuna görə zorla olsa da bu qətliamlar, bu soyqırımlar bizə unutturuldu. Beynəlmiləlçilik və xalqların qardaşlığı ideologiyası təbliğ olundu. Düzdür, bizə bu təbliğ olunur, amma qarşı tərəfdə bu ideologiya yox idi. Qarşı tərəf başqa cür, başqa niyyətdə və öz dırnaqarası milli ideologiyası ilə silahlanırdı. Ziyalıları məhv edildi. Oradan Markaryanlar, Topladizələr və digər erməni rəhbərlərin iştirakı ilə 10 dəqiqəlik, 20 dəqiqəlik məhkəmədə Hüseyin Cabir kimi, Müşfiq kimi və digər bu cür ziyalılarımız məhv edildi. Onun davamı olaraq 48-53-cü ildə Qərbi Azərbaycanda, Göyçədə, İrəvanda, Zəngəzurda inanın ki, Xocalıdan da dəhşətli hadisələr baş verir. Sadəcə bizim əlimizdə video kadrlar, şəkillər və digərləri yoxdur. Uşaqların qurbalara yığılması, insanların belinə samovar bağlanması, qadınların, uşaqların süngəyə keçirilməsi, bu tarixi fakt olaraq da qalır. Bunun davamı olaraq Azərbaycanın müxtəlif rayonlarına yerləşdirilən uşağımızı zəhərləyib müxtəlif adlarla öldürdülər. Onlardan biri 91-ci ildə yanında deyildi ki, mənə milli qəhrəman verilməlidir. Mən minlərlə Azərbaycanlı olan uşağı Türk öldürmüşəm. Bunun davamı olaraq 88-91-ci ildə yenidən Qərbi Azərbaycanda insanlarımıza zülm edildi. O vaxtki hakimiyyətin səriştəsizliyi ki, həmən ərazidən köçürülən insanlar Qarabağa və Qarabağ tərəfində yerləşdirilməyə əvəzinə Sahaqiyə, Sabirabada yerləşdirildi. Və bunun davamı olaraq Qarabağ hadisələri və Qarabağ hadisələrinin fonunda mərkəzi hakimiyyətin zəif olması, pərəmpərənliyin düşməsi və Azərbaycanın başına Qarabağ bəlası kimi bir bəlanın gəlməsi. Bundan əlavə, əsas məsələ burada nədir? Təkcə ilə 90-93-cü illərdə Qarabağda, Meşəlidə, Qaradağlıda, Ağdamanda, Xocalıdan da dəhşətli hadisələr baş verir. Xocalının 4 aydan çox sahibsiz qalması, bəli, sahibsiz qalması, çünki ölkənin sahibi yox idi. Mərkəzi hakimiyyət yox idi ki, xalqına sahib çıxar. Və Əlif Hacıyevin, ruhu şad olsun milli qəhrəmanımızın kiçik bir dəstəsi ilə günlərlə döyüşməsinə baxmayaraq Xocalı işğal oldu və Əlif Hacıyevə silahdaşları şəhid oldu və başımıza bu oyunlar gəldi. Burada ziyalıların, müəllimlərin, məktəblərin mövqeyi ön plana keçdi. Bizim müəllimlərimiz çadırda min bir əziyyətlə övladlarımıza, eləcə də mənim kimi burada oturan silahdaşlarımıza Xocalı hadisəsini, Qarabağ həqiqətini qoymadılar burada. Onlar bizə təminat elədi. Və Cənab Prezidentin də dediyi kimi Qarabağı görməyən, oradan uzaqda çıxan uşaqlar Xocalını, Qarabağı aldılar. Görürük, bax biz bir olanda, yaddaşımızı itirməyəndə qalib gəlməyi bacarırıq. Sizə bir fakt deyim, Avenisiyan adlı ermənidir, 18-ci Bakıda olan soyqırım zamanı biz şəhərdə bir məscidə girdik. Orada Zori Balanyanın Xocalıda yazdığına. Deyir ki, biz uşağı xəstəxanada mismarladıq divarlara, mən onun dərisini soydum və baxdım ki, neçə dəqiqədən sonra öldü, mənim ruhum sakitləşdi. Yəni 70 il keçib bu insanların ideologiyası, təfəkkürü, bizə olan nifrəti dəyişməyib. Və sizi əmin edirəm ki, ilə belə də dəyişəsi deyil. Düzdür, bizə inkişaf üçün, yaşamaq üçün sülh lazımdır. Balalarımızı itirməmək üçün sülh lazımdır. Şəhid xəbərləri gəlməmək üçün sülh lazımdır. Amma biz unutmamalıyıq. Yenə müəllimlərimiz də, valideynlərimiz də erməniliyin, erməniyə kölgə duranların, arxa duranların hansı niyyətli olduğunu biz heç vaxt unutmamalıyıq. Hamid onların başına zülüm gəlir. Heç birimiz heç nə deyə bilməyəcəyik. Mən özümdən deyirəm bunu. Amma bunların kitab yazanı, Zora Balyanın ziyalısı 7-8 yaşlı uşağı soyur. Deməli, bu insanların millətin təfəkkürü xəstədir. Bunlar biyoloji olaraq hansı varlıqdır, nədir bilinmir. Ona görə də Allah vətənimizi və millətimizi qorusun, bütün şəhidlərimizə, eləcə Xocalı şəhidlərinə rəhmət eləsin. Biz unutmamalıyıq. Unutduqca başımıza Xocalılar bir də gələcək. Diqqətinizə görə təşəkkür ederim.
sakini Nadir Rəcəbov. Tədris iştirakçıları, bəli, hər birimiz qeyd etdiyimiz kimi biz bugün bəşəriyyətin əsrin ən qanlı faciələrindən biri olan Xocalı soyqırımının 34 illiyini qeyd edirik. Odur ki, mən ilk olaraq özümə borc bilərək ilk növbədə çıxışıma saldığı qələbə yolu ilə bizi bu qalibiyyətə gətirib çıxardan Azərbaycanımızın böyük oğlu Ulu Öndər Heydər Əliyevə və bu vətən, bu millət üçün canlarından keçən əziz və unudulmaz şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə dözüm, səbir arzulayıram. Və Müzəffər Ali Başkomandamızın rəhbərliyi altında o başda güclü ordumuzun bütün heyətinə Allahdan can sağlığı arz edirəm. Bəli, bildiyiniz kimi zaman-zaman torpaqlarımızın iddiasında olan və yoldaşların qeyd etdiyi kimi tarixlər boyu xalqımızın üzərində soyqırımlar həyata keçirdən erməni bandavları sonuncu dəfə bir daha mən əminəm ki, burada əyləşənlər hər biri şahiddir o tarixə. 1988-ci ildə Xankəndi şəhərində Qarabağ bizimdir deyə şüarı altında nümayişlərə başladılar. Və az bir müddətdə bu nümayişlərin miqyası genişləndi. İlk olaraq ata-baba yurdumuz olan Qərbi Azərbaycanımızdan, Göyçəmizdən, Zəngəzurumuzdan bu və ya digər şəkildə təzyiqlər göstərərək soydaşlarımızı öz ata-baba yurdunu tərk etməyə məcbur etdilər. Və sonra bu proses Xankəndi şəhərində və digər Azərbaycanlılar yaşayan məntəqələrdə həyata keçirildi. Hər birimizə məlumdur ki, sözügedən Xocalı şəhəri qədim Azərbaycan məskəni olmaqla yanaşı, həm də yerləşdiyi coğrafi relyef baxımından çox bizim üçün əhəmiyyətli bir yerdə yerləşir. Xankəndi Əsgərən, Xankəndi Ağdərə və digər keçmiş ermənilər yaşayan məntəqələrə gedən yollar Xocalı şəhərindən keçildi. Odur ki, ermənilər də başladıqları haqsız və çirkin əməlləri asan və rahat şəkildə həyata keçirmək üçün nəyin bahasına olursa olsun ilk olaraq Xocalı şəhərini aradan götürmək məqsədi ilə çalışırdılar. Və onu da qeyd edim ki, hələ 92-ci ildən əvvəl, Xocalı soyqırımından əvvəl Xocalı şəhərinin işğalını daha da asanlaşdırmaq üçün 91-ci ilin dekabrın 15-də Xocalının Cəmilli kəndini və 23-də isə Meşəli kəndinə hücumlar təşkil edərək çox saylı insanların qıraraq o kəndləri xarabalığa çevirdilər və sonra Qaradağlı əməliyyatı bax bu kəndlərin işğalı bir addım da onlar üçün Xocalı şəhərinin işğalına onları yaxınlaşdırdı. Xocalı şəhəri qeyd etdiyim kimi dörd bir tərəfdən keçmiş erməni yaşayan məntəqələrlə mühasirədə olan bir şəhərdir və ermənilər o kəndə, şəhərə gedən yolları dəfələrlə kəsirdilər, daşqalaq edirdilər və sonra isə güllə boranla əvəzləşdirdilər o daşqalağı. Bir sözlə Xocalıya gediş-gəlişi tam olaraq məhdudlaşdırmağa çalışırdılar. 88-ci ildən düz 92-ci ilə qədər soyqırım baş verdiyi ana qədər Xocalılar bax belə narahat şəkildə amma məqsəsinə öz şəhərimizi tərk etməyəcək deyərək mübarizə aparacaq, şəhəri müdafiə edəcək fikri ilə yaşayırdılar. Onu da mütləq qeyd edim ki, o zaman Xocalılar artıq mühasirədə idi, artıq zaman gəldi, yetişdi. 91-ci ilin səhv etməkcə oktyabr aylarından etibarən artıq Xocalıya avtomobil yolu ilə giriş-çıxış tam məhdudlaşdırıldı. Yalnız və yalnız helikopter vasitəsilə qida məhsulları, yanacaq məhsulları Xocalıya cəmiyyətə çatdırılırdı. Hər birimizin yəqin ki, yadındadır ki, 90-cı ilin əvvəllərində Ağdamdan Şuşaya uçan helikopteri də ermənilər tərəfindən vurulması nəticəsində artıq helikopterlərin də gedişi tam məhdudlaşdırıldı. Xocalı tam olaraq mühasirə şəklində düşdü. Xocalının rəhbərliyi və adi insanlar baxmayaraq ki, hay saldılar, yuxarı hakimiyyət orqanlarına səsləndilər ki, axı Xocalı mühasirədədir, Xocalı güclü hücumlar təşkil edirlər və Xocalını qıracaqlar. Çox təəssüflər olsun ki, hökumət və dövlət tərəfindən heç bir reaksiya verilmədi. Şəxsən mənim üçün bugün də o müəmmalı bir sualdır ki, onun cavabını tapa bilmirəm. Ya o zamanki hakimiyyətdə olanların səriştəsizliyi, ya savadsızlığı, ya da ki, hakimiyyətə gəlmək istəyənlərin xəyanəti, bilmirəm. Nəticə etibarilə görünən oydu ki, Xocalıya dəstək olmadı və axır ki, Xocalıda mühasirədə olaraq bax bu soyqırım Xocalıların həyatına baş verdi. Artıq getdikcə günlər keçir, vəziyyət gərginləşir, Xocalılar görür ki, artıq ermənilər dörd bir tərəfdən hücuma hazırlaşırlar və Cənab Başçının qeyd etdiyi kimi, o zaman Sovetlər Birliyinin tabeliyində olan Xankəndidə yerləşən 366-cı alayın ağır texnikasının və canlı qüvvəsinin iştirakı ilə Xocalıya hücum təşkil etdilər. Alava birində
döndü və sonra bir neçə saatdan sonra canlı qüvvə şəhərə doğru irəliləməyə başladı. Xocalılar sığmadı, Xocalılar qaçmadı, Xocalılar son damla qalınan kimi baxmayaraq ki, silah sursat yoxdur, nəyin bahasına olursa şəhəri müdafiə etməyə çalışdılar. Lakin qeyri-bərabər müharibə olduğundan hamımıza məlum olduğu şəkildə heç bir uşağa, qocuya, qadına, rəhm etmədən qarşılarına çıxanı qəddarcasına öldürür, evlərə od vurur, şəhəri xarabalığa çevirirlər. Və çox təəssüf ki, təsadüf nəticəsində bir daha qeyd edirəm, təsadüf nəticəsində sağ qalan Xocalılar artıq məcburiyyət qarşısında şəhəri tərk etməyə məcbur oldular. O da ki, yaşayış məntəqəsi olan Xocalıya yaxın olan Ağdam rayonuna doğru addımlamalıydı. Bu da bunlar üçün çətinidir, çünki qarlı, şaxtalı meşələrdən keçməlidir, soyuq havaydı. Yalnız amma nə olursa olsun bunu etməlidirlər. Xocalılar Ağdama doğru qarlı meşələrlə hərəkət etməkdə olsun. Bir gecənin içində yüzlərlə insanın qərdacasına qətlə yetirən bir şəhəri xaraba qoyan ermənilərin sanki ürəyi soymadı. Köməksiz vəziyyətdə olan meşələrdə, qarlı şaxtalı havalarda əziyyət çəkən insanlara hücum etdilər, öldürdülər, qalanları isə erməni yaşayış, o zaman erməni yaşayış məntəqələrinə əsir götürərək gətirdilər. Bax və dövlət tərəfindən heç bir səsinə səs verilməyən Xocalıların səsinə Ağdam cəmaatı, Ağdam özür müdafiə dəstələri və bütövlükdə hər bir sakin, böyükdən kişiyə, qadından kişiyə, hər kəs Xocalıların səsinə səs verdi, onlara köməyə getdilər. Milli qəhrəmanımız Allahverdi Bağırovun sayəsində Xocalı şəhərində əsir götürülənlərin böyük bir hissəsi və nəşləri orada qalan şəhidlərimizin də böyük bir hissəsi Ağdama gətirildi. Ata-baba qaydası ilə şəhidlərimiz dəfn olundu, yaralılara xəstəxanalarda yardım göstərildi və Ağdam sakinləri mənim gözümün önündədir ki, Xocalı sakinlərini evlərinə aparır, onları geyimlə, yeməklə təmin edib, aylarla evlərində onlara xidmət göstərirlər. Mən əminliklə deyə bilərəm ki, Ağdam sakinləri olmasaydı, yəni bugün biz burada Ağdamda, Allah şahiddir ki, ona görə demirəm, Ağdam sakinləri olmasaydı, Xocalıda şəhid olanların, girov götürənlərin sayı 2 qat artıq olardı. Odur ki, nəticə etibarilə əksəriyyəti uşaqlar, qadınlar, qocalar olmaqla 613 nəfər vəhşicəsinə qətlə yetirildi. Nəinki vəhşicəsinə qətlə yetirildilər, hətta qətlə yetirilən şəhidlərimizin üzərində işgəncələr edərək, süngülərdən, müzələrdən keçirərək meyitləri tanınmaz hala salırdılar. Mənim çox gözəl yaddaşımdadır ki, o zaman şəhidlərimizin ən yaxın doğmaları onları bəzən çətinlik çəkirdi tanımağa və bəzən heç tanıya bilmirdilər, çünki tanınmaz hala salmışlar. Odur ki, Xocalı işğalından sonra qeyd etdiyim kimi ermənilərin başladığı bu çirkin, haqsız əməlləri daha da alovlanmağa başladı. Onlar üçün məqsədlərinə çatmaq daha da asanlaşdı. Bir-birinin ardınca həmin ilin 92-ci ilin mayın 8-də Şuşa şəhəri, 18-də Laçın şəhəri və beləliklə bütöv keçmiş işğal olunan ərazilərimiz işğal olundu və beləliklə Azərbaycanımızın 20% torpaqları işğal altında olaraq bir milyona yaxın soydaşlarımız köçkün vəziyyətinə düşdülər. Biz hər il, əlbəttə ki, unutmadan bütün bir xalq olaraq, millət olaraq Xocalı soyqırımını, Xocalı şəhidlərini yad edirik. Mən şəxsən 20 il, artıq bu il 20-ci ildir ki, Ağdamda yaşadığım üçün Ağdamda qeyd edirik və sanki hər il biraz başı aşağı olurduq. Şəhidlərimizin ruhları qarşısında gözünüzə belə onların yanında alçalmış özümüzü hesab edirdik ki, axı onların qanı alınmayıb, onların şəhid olduqları torpaqlarımız hələ də işğal altındadır. Və mənim inanın səmimiyyətimə ki, şəxsən mənim və əminəm ki, hər birimizin ürəyimizdən o zamanlar bir müqəddəs arzu keçirdi ki, bu qanlı tariximizin yanında qırmızı və iri hərflərlə yazılan bir şanlı tarix olsun ki, qürurla o tarixi də qeyd edək. Çox şükürlər olsun yaradanımıza, rəhmət olsun şəhidlərimizə, Allah qorusun prezidentimizi, ordumuzu ki, o tarixi 20-ci ildə 44 günlük müharibədə 8 noyabr zəfər tarixi gününü yazdılar və sonra yarımçıq qalan işlərin də 23-cü ildə antiterror əməliyyatı nəticəsində cəmi bir sutkaya və bütün işğal altında olan o zaman torpaqlarımızı işğaldan azad etdilər və biz arzuladığımız o şanlı tarixi Azərbaycan tarix səhifəsinə yazdılar. Biz o illərdə necə deyərlər, gözün biri deyir, ağlayır, biri gülür. Belə günlərimizi qeyd edərkən bir tərəfində gülürdük, bir tərəfində qürurludur, bir tərəfində şəhidlərimizin ruhu bizi bağışlatmış kimi özümüzü hiss edirdik.
Bu il isə bir daha qırılıyor hər birimiz. Nəyə görə? Ona görə ki, həm Xocalımız və bütün işğal altında olan torpaqlarımız azad olunub, həm də o cinayəti törədənlər, eyni zamanda digər hərbi cinayət törədənlər dövlətimiz, hökumətimiz tərəfindən cinayətə cəlb olunurlar. Səhv etmirəmsə 5 nəfəri ömürlük, digərləri isə uzun müddətli cinayətə cəlb olunub və həmin Xocalı azaddır, həmin Xocalı soyqırımına sifariş verənlər, iştirak edənlər öz layiqli cəzalarını çəkirlər. Ona görə şəhidlərimizin də ruhu şaddır. Biz də yəqin ki, bütün xalq olaraq, millət olaraq cənab prezidentimiz başda bütün xalqımız şəhidlərimizin ruhu qarşısında üzümüz ağırdır ki, onların qanı yerdə qalmadı, onları törədənlər öz cəzalarını çəkdilər. Bir də Allah bütün şəhidlərimizə rəhmət eləsin və mən sonda özümə borc bilirəm ki, hörmətli cənab başçı, siz başda istər o zaman Xocalıların payına hay verib kömək göstərdiyiniz üçün, istərsə də bu illərdə bizə xüsusi olaraq hər biriniz başda bütün dəyərli ziyalılar və Ağdam sakinləri bizə göstərdiyi diqqət və qayğıya görə sizə şəxsən Xocalılar adından, öz ailəmiz adından cənab başçı, Xocalılar bizim qardaşımızdır, bizim bacımızdır, nə qədər burada yaşayırlar, onlar bizim mərzilərimizdir. Bax elə siz başdan mən də bütün Ağdam ictimaiyyətinə, Ağdam cəmaatına, Xocalılar və öz ailəmiz adından dərin təşəkkürümüzü bildirirəm. Allah sizi qorusun, Allah xalqımıza təşəkkürlər, millətimizi qorusun, qoy bu qanlı qadalı tarixlər Azərbaycan tarix səhifəsinə bir də yazılmasın, hər zaman zəfərdən zəfərə, qələbədən qələbəyə şanlı tarixlər qeyd edək. Diqqətiniz üçün sağ olun. Polad Rüstəmli, Şəbnəm Aslanlı, Ağdam xəbərləri.